çalışıram. Elə bugün Rəcəb ayının biridir. 3 aylıq bir proqram yazın özünüz üçün. Böyük, kiçik, yaşlı adam cavan fərq eləmir. Çox yükləmin özünüzü. Ağır-ağır işlər yazasız, sonra bacarmayasız. Yox, öz tutumun adam bilir. Az olsun, az. Yazın ki, hər gün bu 5 dənə, 3 dənə iş görəcəm, amma bu da fərqli olacaq da. Bu Rəcəb ayı obra aylardan fərq eləyəcək. Rəcəb ayı, Şəban ayı, Ramazan ayı. Ya məsələn, artıra-artıra gedə bilərsiniz. Özünüz baxın. Bir proqram eləyin, nəyisə artırın, nəyilərsə çoxaldın, başlayın əməl eləməyə hər gün. Az olsun, yenə deyirəm. Birdən həvəsə düşüb, çox yazıb sonra yorulmaq lap pisdir o. Onun ziyanı xeyrindən çox olur. Yormadan, özünüzü yormadan. Nəsə bir qısa proqram tutun özünüzə, hər gün onu əməl eləyin. Xahiş eləyirəm sizdən. Özüm də eləyəcəm, eləmişəm və sizdən də xahişim budur. Mənim xahişimə ehtiyac yoxdur, bu elə xeyirlidir, faydalıdır. Nəsə, məsələn, Quran oxuyan için günə bir vərəq oxuyacağım, iki vərəq oxuyacağım, kimin tutumu çoxdur, beş vərəq oxuyacağım. Məsələn, günə 100 salavat deyəcəm, günə 100 la ilahe illallah deyəcəm, hamısını bir yerə yığ, son yarım saat vaxt aparmır. Onu da eləmirik. Onu da heç birini eləmirik. Bak, bu əməlləri artıraq, bu əməlləri çoxaldaq bir qədər. Ən azından dil evdən çıxanda hər gün iki cümlə dinən. Aşura ziyarəti oxuyamırsan, gündə dinən. Əssalamu aleykə ya Əbə Abdillah. Əssalamu aleykə və aləl ərvaxilləti xallət definayı. İki cümlə söz. İmam Hüseynə və sahabəsinə salam. Hər gün evdən çıxanda üzü qibləyə deyən bunu dey, get. Ən azı. Bu da olsa olsun. Olsun, amma davamlı olsun. Mənim sözüm budur ki, Rəcəb ayında, Şəban ayında, Ramazan ayında əməllərimizi artıraq bir qədər. Oruç tutaq, heç olmasa bir dəfə, üç gün, nə qədər çox tuta bilirsən. İlə nə oturaq deyək, mən başa düşənəcəm. Gözləməyək, valla, vaxt gedir, əməllər düşüncəyə təsir göstərir. Odur ki, özünü tərbiyəni bundan başlamaq lazımdır. Bir cümlədə deyim sözümü tamamlayayım, bir dənə əməl görürsən, eləyərsən. Tutdu da, bir əməl, mən bir alimdən eşitmişəm, həmişə ümid bundan alıram, bu sözdən. Özdə ehtimad elədiyim böyük alimlərdən, ariflərdən biridir, yol getmiş adamdır. Yol getmiş adamdır. O deyir ki, bəzən bir dənə uğurlu səcdə eləyərsən, çox ümid verici sözdür. Məsələn, sən indi neçə yaşın var? 30 yaşın, 40 yaşın, 50 yaşın. Hə? 40 yaşda nə qədər xətalar, günahlar eləmişsən, İtirmirsən də neçə illəri, hə? Deyə bəzən bir dənə səcdə bütün boşluqları doldura bilər. Nəticə belə ola bilər ki, elə bil ki, 40 ildir bəndəli eləmsən Allah. Bir dənə səcdə ilə tutar, alınar, yerinə düşər, rəhməti çəkər. Elə olar ki, 40 ili kompensasiya eləyər. Elə bil ki, yəni bir adam 40 il hər dəqiqəsini bəndəlikdə keçirib necə halda olar? Bir səcdə sənin taleyi belə dəyişə bilər. Bir dənə əməl, bir də görərsən Allahın xoşu gəldi, dedi ki, vəsə qiyamətdə bəlli olar, deyərsən filan gün filan iş gördün. Sən işi müsbət mənada bu həll elədi. Sən evi bu dikdi. Sən indi bu cənnətə bu ona görə gəlmişsən. Pis əməl də belədir. Bəzən bir dənə pis iş görərsən ki, Allah deyir hədisdə var ki, bəzən bəndə bir dənə pis iş görər, deyər İzzət Cəlalmanda olsun, da sənə bağışlamayacaq. O mənada yox ki, tövbə eləsən bağışlamayacaq. Yəni tövbə qismət olmayacaq. Elə pis iş olar, elə bir pis iş olar ki, Allah bilirdi o nə üçün, nə üçün. Bir işi 100 dəfə eləyərsən, eləməz. Bir dənə işi bir dəfə eləyərsən, görərsən Allah deyər ki, dayı, səni heç vaxt bağışlamayacaq. Ona görə də kiçik qardaşımız kimi əvvəl özümə, sonra sizə tövsiyəm budur ki, bu ayda ilk növbədə günahdan çəkinək. İkincisi də bir proqramımız olsun, proqramımız. O proqrama əsasən əməllərimizi bir qədər artıraq, gündəlik. Yəni 30 günə bir dənə proqram yazın, deyim mən bunu hər gün eləyəcəm. Özünüz bilərsiniz nə, necə, onları çalışın, əməl eləyəsiniz ki, faydası da çox böyük olacaq. Biraz özümüzü, mənim sözüm budur bax bugün, bu aylarda əmələ vadar eləyək. Tutumumuzu tapaq, nə qədərik biz? Nə qədər ibadət bizi yormaz? Uyğun əməl eləyək. Əməl zamanıdır. Üz gərək torpağa dəysin, alın səcdəyə geçsin. Yoxsa elə filmə bax, moizə dinlə, düzəldə, niyə düzəlmirsən? Bəzi şey var, başa düşə bilmirsən, başa düşürsən, əməl eləyəmirsən. Deyib, bir dənə biraz bilən kimi, get dərhal ona uyğun addım at, əməl elə. Bax, indi gəlmişsiniz, burada oturmuşsunuz. Gəlmişsiniz, burada oturmuşsunuz. İnandırım sizi, nəyədir söz and için. Bu sözün, sözdən çox,
addımlar atıb gəlmişsin, o təsir eləyəcək sizə. Addım, hərəkət. Bir evdən çıxsan məscidə getmək, addım va filan şey yazılır. Çünki əməl var. Əməl bilirsiniz neyinəcək? Əməl ruhda zəmin yaradır ki, sonra gəlib sözü işləsən, həzm eləyə biləsən. Sözdən düz nəticə çıxardasan. Bu ayda nəsə eləyək? Bu aylarda hədər verməyək. Adam ki, Rəcəb ayla, məsələn, Şəvval ay arasında, Rəbiüləvvəl arasında fərq olmadı, o düz adam deyil. Amma mən sizə açıq deyirəm. Zaman çatıb ki, biraz özümüzə tələbkər yanaşaq. Hərbiçi getmişdə, hərbidə olmuşuq bəzilərimizin, kim olmayıbsa da, eşidib də. Əynə hərbi forma giyinirsən, sənə leksiya oxumurlar ki, hərbidə əsas prinsip subordinasiyadır, əsas prinsip budur ki, komandir nə dedisə, ona mütləq sən əməl eləməlisən, komandirin sözündən çıxmaq olmaz. Nə edirlər? Giyinirsən formanı, başlayırlar səni qaçırtmağa, sağa dön, sola dön, mən. Belə elə, elə elə, şaqat eləmək deyirlər, strayvoy getmək, mən Azərbaycanca nə deyirlər ona, strayvoy. Yəni, bütün bunlar nə üçündür? Bütün bunlar onun üçündür ki, səni əməllə başa salır. Əməl səndə bu ruhi, yəni bu düşüncəni yaradır ki, hərbidə insan gərək özündən yuxarının əmrinə, o bir dəfə bəlkə müharibə olacaq tarixində. O müharibəyə hazırlaşmaq üçün sən nə qədər getməlisən, sağa dön, sola dön, qaçaraq filan bunlar deməlidirlər. Bunu əməllə sənə başa salır. Əməllə başa salır. Az bildin, ged əməl elə, beynin asılacaq. Namazı başa düşmürsən, namazı başa düşmək üçün nə eləmək lazımdır? Namaz haqda kitab oxumaq. Oxu, amma bir siz nə elə? Oxuyan kimi gedəməli elə, namaz özü sirrini açacaq sənə. Namaz özü sənə, özü haqqında danışacaq. Əməlin özü sənin düşüncəvə təsir eləyəcək. İbn Sina deyir, elmi məsələn araşdıranda dirənirdi, gedirdi iki rikət namaz qılırdı, düyün açılırdı. Əməl düşüncədə düyünləri açır, təmizləyir. Bu qədər söz eşitmişik, niyə əməl eləmirik? Ona görə ki, əməl eləmirik. Gözləyirik ki, hasansa başa düşüb əməl edəcək. Heç nə gözləməyin. Həzrət Əlbüs nə buyurur? Mömindən buyurur ki, la yensa məzukir. Deyir, mömin belədir, va? Ona bir şeyi bir dəfə xatırlatdın, heç vaxt unutmaz. Amma biz xütbədən çıxırıq, deyir, nə danışdı orada? Əyəllə danışdı, amma yadında qalmayıb nə danışdı. Deyir, bir dəfə deyərsən, yadından çıxmaz. Oturar ruhuna. Əməl nə üçündür? Əməl eşitdiyi, bildiyi ruha oturtmaq üçündür. Ruha hopdurmaq üçündür. Və bir söz nədir? Əməl sonra təzdən yeni üfüqlər açır düşüncənin qarşısında. Düşüncənin qarşısında. Bir adamın qəlbi hazır olmasa ona elm ver, verdiyin elmdən sənə əleyhə istifadə eləyəcək. Bizə gəlirdilər. Qurani Kərimini Həzrət Əli öyrətmişdi adamlara. Həzrət Əli Quran müəllimləridir onların. Quranın ayəsini ələm elədilər Həzrət Əliyə qarşı. İnil hökm illa lillah, hökm Allaha məxsusdur, xavariz yarandı. Qəlb hazır olmayan da Əli ilə mübarizənin şuarı bir üstünə olur, hökm Allaha məxsusdur. Quran ayəsi Həzrət Əli ilə mübarizə şuarıdır.